Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bu gün sizlərə təqdim edəcəyimiz mənzilimiz Xırdalan şəhərinin tam mərkəzində, Misir Parkının yanında, Heydər Parkına yaxın, Təzəbazarın yanında yerləşən ən gözəl komplekslərdə olan 16 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir mənzilimiz. Gördüyünüz kimi hal-hazırda biz mənzilimizin dəhlizindəyik. Təmirində bahalı, keyfiyyətli tikinti materiallarından istifadə olunub əziz izləyicilərimiz. Qapıdan girən kimi gördüyünüz kimi belə bir mətbəx var. Mətbəx döşəməsi mərmər qranitdir. Həmçinin dəhlizin də döşəməsi gördüyünüz kimi mərmər qranitdir, istifoldur. Mənzilimizin sahəsi 60 kvadratdan ibarətdir. 2 otaqlıdır. Bir otaqdan 2 otağa düzəlməlidir, əziz izləyicilərimiz. Burası isə mənzilimizin sanuzel qovşağısıdır. Gördüyünüz kimi belə bir sanuzel qovşağısı var. Aksesuarlar quraşdırılıbdır. Gördüyünüz kimi radiatorun yeridir. Daha doğrusu şurkanın. Bura mənzilimizin yataq otaqsıdır, əziz izləyicilərimiz. Belə bir otaqdır. Gördüyünüz kimi görünən Heydər Parkıdır, yaxın yəni Təzəbazardır. 2 nömrəli və 9 nömrəli məktəbin düz yanındadır. Məsafəsi 3 nömrəli məktəbə də yəni düşür. 535 və 109 nömrəli marşrut bənzilına düz yaxınlığındadır. Bir sözlə, bütün yaşayış obyektlərinə yaxındır. Yəni, Xırdalan şəhərinin tam mərkəz hissəsidir, əziz izləyicilərimiz. Burası gördüyünüz kimi qonaq otaqsıdır. Sənədi kupçadır, əziz izləyicilərimiz. Alıq satqısı notariusda olacaq. Burası gördüyünüz kimi eyvanıdır. Sağğaclar quraşdırılıb, kombi parkının yeridir. Tam Xırdalan şəhərinin mərkəzində yerləşir. Start qiyməti 77.000 manatdan başlayır. Real alıcıya mənzilə baxışdan sonra endirim olacaq. Əziz izləyicilərimiz, kanalımıza abunə olub, bəyən şəxsini like etdiyiniz üçün və bizlərə dəstək olduğunuz üçün hər birinizə təşəkkür edirəm. Bu günlük bu qədər. Sağ olun.